Bismillah. Assalamu aleyküm hürmetli tamaşaçılar. İslam Dünyası programında hoş gördük sizi. Bu defeki görüşümüzde biz Kur'an-ı Kerim edebi hakkında danışacak. Ümumiyyətcə Kur'an-ı Kerim'e münasibet necə olmalı? Kur'an-ı Kerim'de hansı fəzilətlər var? Bunu okuyan, bunu öğreden hansı savablara sahip olabilir? Bu ve diğer sualları, suallara cevapları biz bugünkü programımızda sizin diqqətinizə çatdıracağıq. Beləliklə, mən studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. İlahiyyatçı Yaşar Qurbanov. Bu dəfə Quran ədəbi haqqında bizə danışacaq. Yaşar müəllim, Quran ədəbi dedikdə biz nəyi nəzərdə tuturuq? Ümumiyyətcə, veriliş başlayanda da mən qeyd etdim ki, Quran-ı Kerimi öyrənməyin, öyrətməyin, fəzilətini, savabını istərdik ki, bizə açıqlayasınız və Quran-ı Kerimə münasibət necə olmalıdır? Buyurun. Quran-ı Kerim ədəb deyiləndə, yəni hər bir insan soruşmalıdır ki, Quran-ı Kerimlə qarşı, Rəbbimizin kəlamına qarşı nə qədər ədəblidir? Ədəb deyiləndə, hər bir insan düşünməlidir ki, Quran-ı Kerim elə bir kitabdır ki, digər kitablara bənzəməz. Çünki bu, aləmdən Rəbb olan uca Allahın kəlamıdır. Allah Taala'dan başlayıb və Allaha qayıdacaq. Və ona görə də Allah Taala'nın həmçinin ən böyük, ən əzəmətli sifətlərindən birisidir Quran-ı Kerim ayətləri. Ona görə də biz Quran-ı Kerimə qarşı necə ədəbli davranmalıyıq? Ümumiyyətlə, Quran-ı Kerimə qarşı necə müamilədə olmalıyıq? Yəni, əlaqəmiz necə olmalıdır? Çünki bu sual çox soruşuruq və hər bir müsəlman bunu bilməsi vacibdir. Biz əvvəlki ümmətlər, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyti əsarlarına baxanda görürük ki, son dərəcə Quran-ı Kerimə qarşı ədəblə davranırdılar. Quran-ı Kerim ədəb deyiləndə oxumağın ədəbi, öyrənməyin ədəbi, öyrədən necə hansı ədəblərə sahib olmaq, çünki bu elə belə bir kitab öyrədmir. Bu aləmlərə olan uca Allahın kəlamını öyrədir. Ona görə də alimlər bunu qısa olaraq buyururlar ki, birinci olaraq İxlas deyirlər buna. Yəni, hər bir Quran-ı Kerim oxuyan, bunu öyrənən, oxuyarkən Allah üçün oxumalıdır bunu. Allah üçün öyrənməlidir. Çünki bu aləmlər Rabbin uca Allahın kəlamıdır. Baxın, ona görə əgər Allah üçün olmasa, baxın, hədis-i şərif Peyğəmbərimiz buyurur ki, اِنَّ اَوَّلَ مَا يُخْدَى عَلَيْهِ يَوْمَ الْقِيَامَةِ ثَلَاثِ Qiyamət günü birinci üç nəfər sorulsa olunacaq. Onlardan birisi nədir? وَرَجْلُ تَعَلَّمَ الْعِلْمَ وَعَلَّمَهُ وَقَرَأَ الْقُرْآنَ فَأُتِيَ بِهِ فَعَرَّفَهُ نِعْمَهُ فَعَرَفَهَا Birinci o kəs ki, elm öyrənib, Quran-ı Kerimi öyrənib, Quran-ı Kerimi oxuyub, Allah'ın onu gətirəcəyi ahirətdə məşədə bir o meydana sorusuala və nimətlərini ona tanıtacaq, o da onları qəbul edəcək və sonra deyəcək ki, فَمَا عَمِلْتَ فِيهَا Bu verdiyin nimətlər qarşısında sən nə etdin? Deyəcək ki, تَعَلَّمْتُ الْعِلْمَ وَعَلَّمْتُ Mən elm öyrəndim. Elm öyrətdim və qara'tu fikəl Qur'an Qur'an-ı Kerimi sənin üçün oxudum Altı deyəcək ki, yalan danışdın, kədəb də və ləkinnəkə təalləmtə liyuqalə alim Sən ona görə öyrəndin ki, sənə alim desinlər və qara'təl Qur'anə liyuqalə qari Qur'an-ı Kerim ona görə oxudun, ona görə oxuma öyrəndin ki, sənə qari deyərək səni tərifləsinlər Artıq bunu sənə bu dünyaya dedilər və üz üstə əmr edərək, əmr olunur ki, üz üstə onlar cəhənnəmə atılsın Nəyə görə? Çünki Allah üçün öyrənmədi elmi Allah üçün Quran-ı Kerimi öyrənmədi. Allah üçün oxumadı Quran-ı Kerimi. Hansı mənfəət üçün oxudu? Yəni özünü göstərməyə, riya vardı bunun içərisində. Mənim gözəl səsim var. Baxın, mən hər kəsdən üstünəm. Ona görə də baxın, bunun aqibətini olur. Çünki nəyə görə? Quran-ı Kerimlə, ədəblə davranmazsan, onun aqibəti insanın əleyhinə olacaq axirətdə. Amma ədəb nə idi? İxlasla. Çünki bu aləmlərin Rəbbi olan uca Allah, bütün kainatın sahibi, bizi və bütün məxluqatı yaradanın kəlamıdır ki, bizə Peyğəmbər salsan vasitəsə bizlərə indirib ki, biz bu Quran-ı Kerim oxuyaq, oradakı əmirləri, buyruqları yerinə yetirək və Rəbbimizin kəlamına qarşı son dərəcədə ədəbli davranaq. İkinci ədəblərin birisi odur ki, Quran-ı Kerim oxuyan insan hər zaman çalışmalıdır ki, ağzı təmiz olsun. Yəni, Quran-ı Kerim oxumamışdan əvvəl dəstəmaz alsın, ən azından ağzını yusun və ya diş fırçasından yusun və yaxud da ki, misvaq var, hansı ki, istifadə olunur, onunla təmizləsin. Çünki nəyə görə? Quran-ı Kerim oxuyanda mələklər yaxınlaşır. O insan ki, ağzından pis iyi gələrsə, mələklər yaxınlaşmaz. Görsən, bəzi insanlar sarımsaq yeyir, sonra gedir Quran oxuyur. Və yaxud da görsən, bəzi insanlar siqaret çəkir, sonra gedir Quran oxuyur. Ən azından siqaret çəkmək bəyənilmir, olmaz. Günah işlərdən birisi, amma ən azından o çəkəndir, tərk edə bilmir. O deməkdir ki, Quran-ı Kerim tərk etməlidir. Amma ağzını yumalıdır, dəstəmaz almalıdır. Çünki sən ən pak kəlamı, Allah tərəfindən endirilən ən pak kəlamı oxuyursan. Ona görə insan ağzını yumalıdır, dişlərini yumalıdır, ən azından dəstəmaz almalıdır. Üçüncü odur ki, Quran-ı Kerim oxuyan insan birinci, yəni Quran-ı Kerimi açdım, mən oxuyuram, yox. Birinci deməli ki, Əuzu billahi minə şeytan racim. Yəni, ey Rəbbim, həqiqətən sənin rəhmətindən qovulmuş şeytanın vəsvəsəsindən, şeytanın şərindən sənə sığınıram. Çünki nəyə görə?
Həqiqətən də o sözü demək insanın ağzını səhvlərdən, insanın ağzını etmiş günahlardan təmizləyər ki, sən artıq Quran-ı Kərim oxuyanda pak nəfəslə, pak dillə, pak ağızla Rəbbinin kəlamını oxuyursan. Onu qaldı Quran-ı Kərim buyurur. Nəhl surəsi 98-ci ayədə. Və izə qara'atəl Qur'anə, Quran oxuduğun zaman, yəni Quran oxumağa başladığın zaman fəstəiz billahi minəşşeytanir rəcim. Yəni Allah rəhmətindən qovulmuş şeytandan, rəhmətdən o şeytandan Allahsın. Ona görə də əgər birinci dəfə oxuyanda əvuzu billah minə şeytan racim deməyin kifayətdir. Ondan sonra digər surələrə keçəndə nə ilə başlayırsan? Bismillahirrahmanirrahimlə davam edirsən. Amma əvuzu billah minə şeytan racim deyəndən sonra nə edirsən? Bismillahirrahmanirrahim sözüdür. Yəni Rəhman və Rəhim olan Allahın adı ilə başlayıram. Ona görə də bu necə deyirlər? Gözəl ədəblərdən birisidir. Və əsas sonrakı ədəb nədir? Yəni Quran oxuyarkən insan düşünməlidir. Yəni orada Quran-ı Kərim oxuyarkən görürsən ki, Allah Taala nemətlərindən danışır. Əvvəlki ümmətlərə baş verən hadisələrdən danışır. Allah Taala hətta orada qeyd edir ki, nankorlar nəyə düçar oldular? O kəslər ki, Allaha şükr etdilər, nə gözəl nemətlərlə Allah onlara qarşılıq verdi. Bütün bunları düşünməlidir. Və orada söhbət gedir ki, Allah həmişə buyurur, göyləri və yerləri yaradan, dağları yaradan bu ayələrdə insan tədəbbür etməlidir, tədəbbür dillər düşünməlidir də Allahın qadir, Allahın hər şeyə qadir olduğunu. Ona görə də xuşu dillər buna. Quran oxuyarkən insan gələ xuşu içində oxumalıdır. Yəni bir qəzet oxuduğu kimi deyil, jurnal oxuduğu kimi deyil, yanaşmalı deyil. Yəni beynində digər fikirlər olmamalıdır. Digər fikirlər atmalı və əsr çalışmalı ki, mən Allahdan qorxaraq oxumalıdır. Çünki Allah Quran kənə buyurur, Kitabun ənzəlnəhu ileykə mübarəkun liyəddəbbəru əyəti. Bu sənə indirdiyimiz bu kitabdır. Elə bir mübarək kitabdır ki, bərəkətli kitabdır ki, nəyə görə indirib? Liyəddəbbəru əyəti. Onun əyətlərini, ayətlərini düşünün, dərk edin. Və liyətədəkkərə ulul əlbəb. Ərraqə sahibləri, ağıl sahibləri düşünsünlər. Hətta buyurur Allah Quran-ı Kərimdə, yəni bu ayə Saf surəsi 29-cu ayədədir. Və digər ayədə buyurur Allah Taala Həşr surəsi 21-ci ayədə. Və lə ənzəlnə hədər Qur'anı alə cəbəlin lərəaytəhu xaşiən mutasaddiən min xəşətillah. Əgər biz bu Quran-ı Kərimi dağlara nazil etmiş olsaydı, dağa nazil etmiş, sən deyir dağları deyir, Allah qorxusundan deyir, titrəyən görərdin. Dağlar, daşlar titrəyərdi. Amma insanlar görsən ki, Quran-ı Kərim oxuyarkən qəlbindən başqa şey düşünür. Yeri gəlmişkən Yaşar müəllim, necə nail olmalılar bu xuşuya, bu Quran oxuyarkən, yəni görə, ki, bu qəlb rahatlığına. Bə, ona görə dedik ki, Allahın ayətlərini düşünmək. Əvvəlkə nədir? Liyəddəbbəru əyəti. Allahın o yaratdığı məxluqatlar. Allah Taala bütün Quran-ı Kərimin çox hissəsində əvvəlki ümmətlər, Allahın yaratdığı məxluqatların sayı hesabı, Allah Taala yeri necə dirildir, Allah Taala yağışı necə endirir, nemətləri necə verdirir, hər şeyə qadirdir, o cabbardır, əzizdir, hər şeyin sahibidir. Bütün bu ayətlər bizə nəyi göstərir? Yəni, Allahdan qorxuyor. Ona görə də hər bir insan, Quran oxuyan insan düşünməlidir ki, özünüz deməlidir ki, yəni Rəbbimin kitabı ilə qəlbim arasında olan o əlaqə nədir, o istilik nədir? Yəni qəlbimin münasibəti Rəbbimin kitabına görə necədir? O kitaba qarşı sevgi necədir? O kitaba qarşı hörmət necədir? Hər bir insan bunu hər zaman düşünməlidir. Əsasən də ki, əlbəttə ki, çox Quran oxuyanlar Allah şükürlər olsun, neynilər? İnsanın qəlbində qorxu yaranır. Hər bir insan o kəs ki, çox Quran oxuyur, görürsən ki, neynir, qəlbində xuşu yanır. Və əsasən də Quran-ı Kərim oxuyarkən insan düşünməlidir ki, Quran ona xitab edir birbaşa. Ey iman gətirənlər, ey insanlar. Və xitabdan məqsud nədir? İnsanın hidayətə gəlməsi. Və əsasən ona görə Quran-ı Kərim oxuyarkən gözəl səslə oxunmağa çalışmalı. Şeir kimi deyil. Ona görə də bu çox rivayətlərdə var ki, bir nəfər gəlir məşhur qarilərdən Abdullah ibn Məsud deyir ki, mən bir rükətdə bir 7-dən 8-dən çox surəni oxuyuram. Abdullah ibn Məsud deyir ki, bu deyir şeiri oxuyur. O kəslər ki, inna aqvaman yaqra'una al-Qur'ana, o kəslər ki, gələcəklər ki, Peyğəmbərimiz buyurur, Quran-ı Kərim oxuyacaqlar, amma Quran-ı Kərim boğazlarından içəri daxil olmayacaq. Ona olar kəslərin ki, deyir, qəlbinə belə şey düşübsə deyir, nə etməlidir? Tövbə etməlidir. Yəni tez-tez oxumaq deyil, təmkinlə oxumaq, anlaya-anlaya oxumaq. Ona görə hətta İbn Abbasın yanına gəlir bir nəfər deyir ki, mən Quran-ı Kərimi tez oxuyuram, elə sürətli oxuyuram. Hətta o bilsin ki, bir gecədə, iki gecədə xətm eləyim. İbn Abbas deyir ki, mənə bir gündə, sənin dediyin müddətdə bir surəni oxumaq sevimlidir. Nəinki sənin tam bir gecədə anlamadığın formada, tez bir şəkildə qəlbin anlamadığı formada oxumana görə buyurur ki, وَلَبُدَّ فَقْرَ قِرَاءَتًا تُصْمُهَا اُذْنَيْكَ Quran-ı Kərim elə oxumalısan ki, qulağın dediyini eşitsin, anlasın. Və yəyyəhə qalbub, qəlbin onu anlasın, qəlbin onu hopsun qəlbinə.
Çünki bu aləmlərin Rəbb olan uca Allahın kəlamıdır. Yəni bu qeyd etdiyimiz ədəblərdən birisidir və əsasən də ki diqqət edilməsi ədəblərdən birisidir. Görürsən ki bəzi müsəlman əfsuslar olsun uzanan yerdə Quran oxuyur. Bu Allahın kəlamına qarşı hörmətsizlikdir. İnsan oturan yerdə oxumalıdır, gözəl dəstəmaz almalıdır və həmçinin ağzı pak olmalıdır. Quran əsasında görürsən qarşısında çalışsın ki, başqa şey bunu məşğul etməsin. Otursun bir sakit yerdə, Quran oxusun. Çünki Quran oxuyarkən mələklər necə ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sahabə gəldi ki, yanına Rasulu Quran oxuyarkən deyir, atım büdrədi, atım yəni büdrəyə başladı və qorxdum ki, deyir, uşağımı deyir, ayağın altına tapdalayar və gördüm ki, buluddan deyir, nur enir. Nədir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Mələklər də deyir, dinləməyə gəlmişdir. Çünki gözəl səslə oxuduğun üçün. Həmçinin yaslanan vəziyyətdə görürsən bəzi müsəlmanlar səhlənkarlığından yaslanan yerdə, yəni yan tərəfə yaslanan yerdə uzanıb ya divanda ya yerdə Allahın kitabını açıb oxuyur. Yəni söhbət getmir burada haramlıqdan. Söhbət gedir ki, ədəb. Bu aləmi Rəbb olan uca Allahın kəlamıdır. Bəzən görürsən ki, Quran-ı Kərim olur cib üçün, yəni balaca olur Quran-ı Kərim. Görürsən kimsə arxa cibinə qoyub, cinsinin cibinə gedir. Bu Allahın kəlamına qarşı olan hörmətsizlikdir. Quran-ı Kərim uca yerdə saxlanmalıdır. Və əsasən görürsən ki, bunu telefon da zəngləri kimi bəzən istifadə edirlər. Yəni o ayə yarım çıx kəsilir orada. O da hörmətsizlikdir. Və həmçinin Quran-ı Kərimlə sonra deyək ki, necə deyərlər? Bəlkə də elə bir yerlərə girir ki, nəlaq yerlərə girir. Yəni Quran-ı Kərimi telefonda dinləmək üçün qoymaq olar, oxumaq üçün qoymaq. Tamam, amma ki, zəng qoymaq, bu, yəni bilirsiniz, Allahın kəlamını ucuzlaşdırmaq deməkdir. Görürsən ki, bəzi buna zəng gəlir, zəngdə hansı ayəni oxuyur. Tez-tez qaçır, gedir, götürür, zəngə cavab versin. Bu Allahın kəlamını dinləmək olmadı. Bu Allahın kəlamını bir növ elə bir ki, məsxərəyə qoymaq. Yəni məsxərə deməyəydi, bəzi müsəlmanlar inciməsin ki, biz bunu telefonlarımıza qoyuruq. Yəni Allahın kəlamını ucuzlaşdırmaq, Allahın kəlamına necə hörmətsizlik deməkdir. İstər-istəməz o qarının sözü orada yarımçıq kəsilir. Həmçinin görürsən ki, bəzi müsəlmanlar görürsən ki, boyunlarından Quran-ı Kərim balaca formasında asılır. Hansı ki, açanda yəni oxuyan insan görür ki, bu Quran-ı Kərimlər müəyyən surələrdir. Boynunda asır onu, necə deyərlər, nəcis olan yerlərdə oturur. Bu düzgün deyil. Yəni bunlara diqqət yetirmək lazımdır. Bəli, boynunda asmaq düzgün deyil Quran-ı Kərimi və yaxud da Quran-ı Kərimdən bir ayələri. Sən ayə Quran-ı Kərim oxumaq üçün endirilir, boyundan asmaq üçün deyil. Ümumiyyətlə, bu boyundan asmağı, yəni İslam dinində buyurulmayan əməllərdən birisi boyundan nəyisə asmaq. Yox, xeyr, əksəsən Quran-ı Kərim oxumaq üçün. Çünki sən görürsən ki, bəziləri oturub boynunda Quran-ı Kərimə asıb, balacadır, yəni müəyyən surələr var, tam Quranda deyirlər. Sonra oturur kimlərləsə söhbət edir, çay əsnasında hərəsi bir siqaret çəkir, boynunda da asılıb Allahın kəlamı. Bu hörmətsizlikdir Rəbbimizin kəlamına qarşı. Yaşar müəllim, yeri gəlmişkən, Quran-ı Kərim oxuyulan zaman digər insan nə etməlidir? Çünki ola bilsin ki, digər insan başqa bir işlə məşğuldur. Quran-ı Kərim oxunan zaman, yəni bir insana necə deyərlər? Ətrafdakı insanların üzərində hansı məsuliyyət var? Ətrafdakı insanlar məsuldur ki, yəni bir insan bəlkə evində oturub bəxşəsindən Quran oxuyursa, küçədəki insan o demək deyil ki, onu oturub dinləməlidir və yaxud da ki, danışmalı deyil. Əsas odur ki, namaz əsnasında Quran-ı Kərim oxunduğu zaman İmam Axund oxuduğun zaman onu dinləmək lazımdır. Və yaxud da evdə oturmuşsan, sən Quran-ı Kərim oxuyursan, ailə üzvlərindən birisi gəlir sənə mane olur, televizorun səsini açır. Ədəbsizlik olar Quran-ı Kərimə qarşı. Və əsasən ki, sən özün oturub oxumusansa, oxu özün üçün, səsin belə qalır ki, başqa insanlara da mane olma. Bəzən görürsən ki, bir valideynlərin birisi şikayət edirdi ki, gecə saat 3-də durur, evladım uca səslə Quran oxuyur, bizi yatmağa qoymur. Sonra deyəndə ki, neyin istəyir ki, mən Allahın kəlamını oxuyuram. Əksinə, o Allahın kəlamına hörmətsizlikdir və üstəlik valideynlərin üzünə ağılmaqdır. Allahın kəlamını oxumağın vaxtı var. Ondan sonra kim sənə deyib ki, uca səsinə oxu, valideynləri yuxudan oyat, insanlara mane ol, qonşulara mane ol. Qəlbindən keçirsə bunu elə et ki, özün üçün olsun. Bəli, bəzən görürsən kimsə evində bir Quran-ı Kərim kasetini qoyub, səsini o qədər açıb ki, bəlkə qonşu başqa işlə məşğuldur və yaxud ki, elə bir vəziyyətdə ki, o mətbəxində yemək bişirir, o vacib deyil ki, o dinləsin və yaxud da ki, evində qonaq gəlib qonağı ilə söhbət edir, Quran səsini o qədər açır ki, küçələrə gedib səsi gedir, çatır. Bu da siz nədir, necə deyərlər, Quran-ı Kərim sevgisi deyil, başqalarının haqqına girməkdir və əsasən özün eşidən formada oxumalısan. Bir də Quran-ı Kərimi çılpaq bədənlə oxumaq. Bəziləri görürsən ki, evində əyləşib, üzərinə köynək giymək əvəzinə görürsən ki, oturub mayka ilə oturub, yəni evində istədiyi kim sərbəstdir, onunla Quran-ı Kərim oxuyur. Yəni bu həqiqətən də gözəl ədəblərdən deyil. Dost dəstəmazsız, yaxşı olar ki, dəstəmazla oxusun, siqaret çəkibsə, yaxşı olar ki, ağzını yusun. Çünki Allahın tələffüzü sən Allahın kəlamını tələffüz edirsən. Ona görə ağzın pak olmalıdır və bu qeyd edilən ədəblərə riayət edilməkdə insanın özü üçün faydalar vardır. Çünki
Aləmdə Rəbb olan uca Allahın kəlamı onu Qalata Quran kənə buyurur. Ələm yəni lillədinə əmənu ən təxşə qulubuhum li zikrilləhi və mə nəzələ minəl haqq. O kəslər ki, hansı ki Quran kəlamində indirilmiş bu haqla, Allah Taala tərəfindən gəlmiş bu zikirlə o kəslərin qəlbi, iman gətirənlərin qəlbinin yumşalması vaxtı gəlib çatmadı mı? وَلَا يَكُونُكَ الَّذ۪ينَ اُوتُ الْكِتَابَ مِنْ قَبْلِ O kəslərdən olmayın ki, sizdən əvvəl onlara da kitab verilmişdi. فَتَالَ عَلَيْهُمُ الْأَمَدِ Bir müddət keçəndən sonra فَقَسَتْ قُلُوبُهُمْ Onların qəlbləri sərtləşdi. وَكَثِيرٌ مِنْهُمْ فَاسِقُونَ Onların da çoxu da fasiqlər idi. اَعْلَمُوا اَنَّ اللّٰهِ يُحْيِ الْأَرْضَ بَعْدَ مَوْتِهَا Bilin ki, deyir, bir torpaq Quraqlıqdan sonra öləndən sonra Allah onu yağışla, yağmanla dirildir. قَدْ بَيَّنَ لَكُمْ الْآيَاتِ لَعَلَّكُمْ تَعْقِلُونَ Biz bu ayətlərimizi sizə bəyan etdik ki, Bəlkə anlayasınız, bəlkə dərk edəsiniz, bəlkə başa düşəsiniz. Yəni ona görə nə deməkdir bu ayənin mənası? O kəslər ki, deyir, qəlbi Quranla yumşalmayıbsa, nə ilə yumşalacaq? Yəni burada Quran-ı Kərimə hörmətdən söhbət. O kəslərin ki, gözündən yaş gəlməyibsa Allahın kəlamını oxuyarkən, o gözlərdən nə vaxtsa yaş gələcək. Baxın, rivayətlərə buyurur ki, Allah Taala bu ayəni endirəndən sonra, hətta bu ayəni enən vaxt deyənlər deyir ki, görürsən biz nə günah etmişik ki, Rəbbimiz belə bir ayə endirib. Əksinə biz Rəbbimizdən qorxuruq, əksinə bir Rəbbimizin qadağanlarından çəkinirik, əksinə qəlblərimiz Quranla yumşalıb, Rəbbimiz nə buyurursa o haqdır. Yəni bu ayənin enməsində də bir hikmət vardır ki, Peyğəmbər Allah Tala buyurur ki, o kəslər olmayın ki, Quran-ı Kərimdən uzaq durdular, Allahın kəlamından uzaq durdular və sonra deyir qəlbləri sərtləşdi. Ona görə də Məlik ibn Dinar başqa rivayətlərə gəldi ki, Məlikdən bir alimlərin bir sənət gəlir ki, İsa əleyhissalam deyib belə demiş öz qövmünə, لَا تُكْثِرُوا الْكَلَامَ بِغَيْرِ زِكْرِ اللّٰهِ Allah zikrinin xaricində başqa sözləri çox işlətməyin, çox danışmayın. Yəni, faydasız, mənasız sözlərdən çox danışmayın. Əksinə, Allahın zikrinə də əlbəttə Allahın kəlamı, فَتَقْسُوا قُلُوبَكُمْ Yoxsa sizin qəlbləriniz sərtləşər. وَلَا تَنْظُرُوا فِي ذُنُوبِ النَّاسِ كَأَنَّكُمْ أَرْبَابٌ Başqalarının günahlarına elə baxmayın ki, sanki siz onların üzərində hakimsiniz, ona sən adi cəzalandırmalısan. Yəni, insanların günahını yəni axtarma. وَنْظُرُوا فِيهَا Yəni, insan gələ فِي ذُنُوبِكُمْ كَأَنَّ Əksinə, siz öz günahlarınıza baxın və düşünün ki, siz Allahın bəndəsiniz, qulusunuz və Allah qarşısında cavab verəcəksin. فَإِنَّمَا النَّاسُ رَجُلَانِ مُعَافَ وَمُبْتَلَى İnsan deyir, insan iki hissəyə bölünür. Yəni, iki növ insan vardır. Afiyət içərisində olan, yəni günahlarını təmiz olan və mübtələ imtihana çəkilmiş. Fərhəmu əhlül bələ o kəslər ki, imtihana çəkilmiş. Yəni qəlbləri sərtdir, qəlbində sərtliyi var, Quran-ı Kərimdən yumşalmır, günahları var, onlara deyir, rəhmini davranın. Vəhmədullah ələl əfiyyə Allahdan sizə verin nimətlərə görə, o qəlbinizin rahatlığına görə, İmana görə bu afiyət dəsinə sağlamlıq adlandırır. Buna görə də Allah Taala'ya çoxlu həmdsanalar şükürlər edir. Yəni çox gözəl bir hikmətli bir sözdür. Həqiqətən də bu mövzumuzla da uyğundur. Ona görə də o kəsin qəlbi sərtləşib, ölüləri ziyarət etsin, qəbirləri ziyarət etsin, Quran-ı Kərimi çox oxusun və bilsin ki, həqiqətən də Allahın o rəca qapısı, Allahın ümid qapısı hər zaman açıqdır. Onu Allah Taala buyurur ki, Allah Taala həqiqətən də sənin qəlbini öləndən sonra yenidən diriltməyə qadirdir. Qəlbin ölçüsü nədir? Yəni, qəlbin qəflətdə olması, qəflət yuxusunda olması, imandan, Qurandan uzaq olması, o da ona görə misal çəkdi. Bilin ki, Allah Taala yeri, torpağı öləndən sonra dirildir. Yəni, quraqlıq gəlir, susuz qalır, sonra su gəlir, Allah Taala yağış endirəndən sonra yer dirilir. Həqiqətən də buna qadir olan Allah Taala sizin qəlblərinizi də diriltməyə qadirdir deyərək, Allah Taala bu ayət kəlimə ilə əksinə eləyir, bizə bir misal çəkir. Baxın, alimlərdən birisi deyir ki, yəni, həqiqətən də Abdullah ibn Mübarəkdən soruşanda ki, sən necə oldu ki, zahid oldun, yəni günahlardan uzaq oldun, tərk-i dünya oldun. Deyir ki, əvvəllər deyir, günah edənlərdən birisi idim deyir. Kuntu yevmən mən ixvani fi bustənlə. Bir gün dostlarım da deyir, oturmuşdum deyir, bir bağçada deyir. Hansı ki deyir, çoxlu meyvələri var idi, içmişdi, içki içmişdi, yəni yemişdi, yəni başqa işlərlə məşğul olmuşduq. Yəni, Quran-ı Kərim əvəzinə görsən ki, başqa şeylə məşğul olurdu. Və bu anda deyir, gördüm ki, deyir, uzaqdan bir səs gəlir. Uzaqdan deyəni, yəni qonşuluqda bir Quran oxunur. Ələm yəni lillədinə ən təxşə qulum li zəkrillə. O kəslərin deyir, Allahın zikri ilə, kəlamı ilə qəlbinin yumşalması üçün vaxtı gəlib çatmadı ki, ayəni oxuyan söyledim ki, qultu bələ və Allah dedim, bəli ey Rəbbim, bəli. Eynədim deyir, uzaq oldum deyir, pis əməllərdən. Ondan sonra deyir, mənim deyir, zahid olmama, yəni tərk-i dünya, yəni Allaha yönəlməyimə səbəblərdən birisi olmadır. Gözəl misaldır. Misaldır. Elə Yaşar müəllim, Quran-ı Kərim mənə gəlir ki, elə qəflətdən qəlblərin oyanması üçün də bir vasitədir. Bəli, həmçinin baxın, bir misaldır ki, Fudeyl ibn-i Yad deyən bir nəfər olub, o da tövbəsinin
səbəbini açıqlayır ki, həqiqətən deyir ki, cahiliyyə dönəmində deyir, bir nəfərə bir cariyə aşiq olmuşdum. Hətta məni evinə dəvət etmişdi. Onu evinə gedərkən deyir, yəni divarından keçərkən gördüm ki, deyir, qonşu tərəfdən birisi Quran oxuyur. Yəni yavaşca oturub öz həyatını oxuyur. Ələm yəni lillədinə əmənu ən təxşə qulubuhum lədikrillə. Yəni həmən ki, ayəni oxuyur ki, o kəslərin də Allahın zikri ilə qəlbinin yumşalması üçün, iman daxil olması üçün, o kəslər ki, iman gətiriblərsə, vaxtı gəlib çatmamalı. Ayəni oxuyanda dedim ki, Allahu Əkbər, həqiqətən də neylədi? Bəli, ey Rəbbim, gəldi vaxtı. Ondan əvvəldə günahlar idi, orluğu idi, yəni necə deyərlər, müsəlmanlara deyə əziyyət verirdi. Hətta o dedim ki, Allahumma inni qattubdu ileyk, ey Rəbbim, mən sənə tövbə etdim. Və cəaldi tövbəti civarı beytikəl haram, sənin deyir, evinin, Kəbənin yanında deyir, tövbə edərəm. Yəni bundan sonra geri tövbə edir və Allahlar həqiqətən sonra elm qismət eləyir, İslamda ən tanınmış alimlərdən birisi. Ona görə də hər zaman insan düşünməlidir ki, qəriblər, Quran qəribləri yumşatmırmı? Quran qəriblərdən gözyaşı tökmürmü? Ona görə deməlidir ki, ey Rəbbim, sən Quran-ı kərimi bizim qəlbimizin nuru elə. Sən Quran-ı kərimi bizim sonuncu əməlimiz elə, hansı ki, qiyamət günü sənlə görüşəndə də Quran üzərinə dünyasını dəyişənlərdə elə deyərək dua etməlidir və Allahlardan çoxlu dua etməlidir ki, Rəbbimiz ona həqiqətən də o Quran qapısını açsın, Qurana qarşı ədəbli olmaq açsın. Ona görə də Quran-ı kərim nədir? Xeyrukum mən təalləməl Qur'anə və alləmə, sizin ən xeyriniz Quran-ı kərimi öyrənəndir və Quran-ı kərimi öyrədəndir. Yer gəlmişkən bu barədə bir qədər də danışaq, Yaşar müəllim. Bəli. Bax, bunların nə kimi fəziləti, savabı var? Həm öyrənənə, həm öyrədənə. Ən xeyriniz, Peyğəmbər Əleyhissəlam buyurur ki, sizin ən xeyriniz Quran-ı kərimi öyrədən və xeyrukum mən təalləməl Qur'an, sizin ən xeyriniz Quran-ı kərimi öyrənən və öyrədəndir. Ən xeyriniz. Çünki sən aləmləri Rəbb olan uca Allahın kəlamını öyrənirsən, Rəbbinin kəlamını oxuyacaqsan, bundan böyük savab ola bilərmi? Baxın, Peyğəmbərimiz s.ə.v. Kim öz əsabələrindən Quran-ı kərim bilirdisə, məsələn, nə inirdi? Onları başqa yerlərə göndər ki, yedin insanlara Quran-ı kərim öyrən. Musa ibn Umeyr, İbn-i Ummu Məktub, misal üçün Peyğəmbər s.ə.v. onları hətta hicrət etməmişdən əvvəl Mədinəyə göndər, gedin Mədinə şəhərində, Peyğəmbər şəhərində insanlara Quran-ı kərim öyrədir. Həmçinin Muaz ibn Cəbəl Məkkə fəthindən sonra Məkkəyə yenidən göndərir. Çünki Mədinə əhli Mədinədə idi artıq hər kəs. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm əsabləri göndərir Məkkəyə gedir insanlara Quran-ı kərimi öyrəd. Ona görə də həm çox önəm veriblər Quran-ı kərimi öyrənməsinə. Hər bir müsəlman bunu nə etməlidir? Bilməlidir. Ona görə də Quran-ı kərim ədəbləri deyəndə Quran-ı kərimi öyrənənin öz ədəbləri var ki və öyrədənin öz ədəbləri var ki, həmçinin ədəblərin bir sözü ki, Quran-ı kərim öyrənən çalışmalıdır ki, bunu bilən insan öyrənsin və ona səhv öyrətməsin. Və Quran-ı kərim öyrənən utanmasın Rəbbinin kəlamını oxumadan. Görürsən, bəzər oxuyarkən səhv etdiyi üçün oxumur, utanır. Əksinə, bildiyin qədər oxu. Hətta səhv etsən belə, Allah-u Teala sənə iki savab yazır. Hədis-i şərifdə var. Çünki nəyə görə? Birinci savab oxuduğuna, öyrəndiyinə görə, ikinci savab səhv oxusan belə, oxuduğuna görə. Oxuduğuna. Allah'tan eynir, savab yazır. Yəni, Yaşar müəllim, bu çox maraqlı məqamdır. Bəzən şeytan insana vəsvəsə verə bilər ki, insanlar baxır, oxuma və yaxud da digər vəsvəsələr siz qeyd etdiyiniz kimi. Əksində bu gərəkdir ki, insanları çəkindirməsin Quran oxumağa. Şək yoxdur, çəkindirməsin və əsasən də ki, Quran öyrənən və öyrədən mütəvazi olmalıdır. Bilməlidir ki, o Rəbbinin kəlamını öyrənir. Rəbbinə qarşı təvazökar davranmalıdır. Və əsasən də ki, Quran öyrənən o müəlliminə qarşı çox mütəvazökar olmalıdır. Ədəbli davranmalıdır. Müəllimindən qarşısında kobud danışmalı deyil, ona hörmət göstərməlidir, mülayim davranmalı. Çünki Allahın kəlamını öyrədir buna müəllim, Quran öyrədir. Ona görə də, baxın, gözəl bir söz var, Həzrət Əl-Əliyyəm buyurur ki, min haqqil muallimi aleykə, müəllimin, sənə Quran öyrənənin sənin üzərində haqq odur ki, sən ona xüsusi olaraq salam verəsən. Yəni, salam verəndə ona gözəl formada salam verəsən. Onun önündə oturasan, Quran öyrənərkən, ona barmağınla işarə etməyəsən, gözünlə işarə etməyəsən və onun yanında deməli deyirsən ki, yox, filan kəs səndən yaxşı bilir və ya filan kəs yaxşı öyrədir və yaxud da ki, onun yanında başqalarının qeybətini etmə. Bu, deyir, öyrənən insanın, deyir, ədəblərindən birisi olmalıdır. Və həmçinin odur ki, Quran-ı kərimdən uzaqlaşdıracaq əməllərdən uzaq olma. Quran-ı kərim öyrənirsən, önündə televizor var, televizoru söndür. Çünki Quran-ı kərimi öyrəndiyin yəni, zaman... Yəni, kənar işlər sənə mani olmasın, kənar işlər sənə mani olmasın. Həmçinin ədəblərindən bir sözdür ki, Allah üçün, əsas, Allahın razılığını qazanmaq üçün. Və öyrədən insan da Allahın razılığını qazanmaq üçün öyrətməlidir. Yəni, bunun müqabilində nəyəsə öyrətməli deyil.
dünya mənfəət üçün pul qazanım, xeyr, Allah üçün öyrək, çünki səndən bir əziyyət tələb olunmur, Allahın kəlamını öyrədirsən, dünya üçün deyil, Allah üçün öyrədməlisən və əsasən də ki, Quran-ı kərimi öyrənən və öyrədən həsəddən, riyakarlıqdan, öz nəfsini bəyənməkdən, başqalarına xor baxmadan uzaq olmalı, əksinə hər zaman doğruyu söyləməlidir, hər zaman mülayim olmalıdır, hər zaman nəsihətçi olmalıdır. Özünə və ailəsinə istədiyini öyrətdiyi insana da etməlidir. Sərt olmalı deyil. Hətta o öyrətdiyi insan birinci dəfə öyrənə bilmirsə, onunla yumşaq davranmalıdır. Çünki hədisləri buyurur ki, اِنَّ اللَّهِ يُحِبُّ الرِّفْقَ فِي الْأَمْرِ كُلِّهِ وَيُعْتِي عَلَى الرِّفْقِ مَا لَا يُعْتِي عَلَى الْعُنُفِ Allah təala deyir, bütün işlərdə mülayimliyi sevər. Mülayimliyə görə verdiyini uca Allah təala sərtliyə görə verməz. Həmçinin buyurur, İnna rifqa la yakunu fi şeyin illa zana. Əgər o bir işdə, hər hansı bir işdə mülayimlik varsa, o işinliyi gözəlləşər. Gözəl olar. Və la yunza'u min şeyin illa şana. O şeydə ki, o işdə ki mülayimlik yoxdursa, o iş deyil, elə bil ki, eybəcəlləşib, tam deyil, kamil deyil. Ona görə də Quran-ı Kərim öyrədən belə öyrətdiyi zaman tələbəsinə görsə ki, birinci dəfə öyrənə bilmir, ona sərt davranmasın. Sən çünki yumşaq davransın. Yumşaq da kainatın Rəbbi olan, bütün necə deyirlər, hər şeyin Rəbbi olan uca Allahın kəlamını öyrədirsən. Ən azından insan buna cəhd eləyir, öyrənməyə cəhd eləyir, çəkinir. Və gözəl davranmalısan və çalışmalısan ki, öyrənsin, tələsmə. Onun üçün həmçinin əxlaqınla onun üçün necə nümunə olmalısan, vaxta hörmət etməlisən, adil olmalısan öyrətdiyin tələbələr arasında. Bir tələbəyə çox öyrədim, o birisini az öyrədim, yox. Birisini üstün tutum, deyəni üstün tutum, yox. Yox, buna öyrədim, ona görə ki, bunu mən tanıyıram, bunu mən tanımıram, yox. Nədir? Quran-ı Kərim, Allahın kəlamdır. Hər kəs öyrədərkən gözəl davranmalı. Həmçində Yaşar müəllim, daha yaxşı olardı ki, Quran-ı Kərimi oxuyan şəxs, əgər ərəb dilini bilmirsə, eyni məqamda oxuduğunun tərcüməsini arxasınca oxusun ki, oxuduğunu dərk etsin. Əlbəttə ki. Yəni qəlbinə girsin. Bəli, bəli, onu oxusun. Biz əvvəl verişlərimizi qeyd etdik ki, Quran-ı Kərim tərcümə olunub, öz dilimizdə var. Tərcümə olunub, bunu açsın, oxusun Quran-ı Kərimi, dəyərləri, orada çox gözəl dəyərlərdən söhbət gedir. Onun üçün orada heç bir ziyanı məsələ yoxdur. Təşəkkür edirəm Yaşar müəllim, çox sağ olun. Hörmətli tamaşaçılar, biz Quran-ı Kərimin ədəblərindən danışdıq bu proqram ərzində və mən də istərdim, Yaşar müəllim də çox istərdi təbii ki, Quran-ı Kərim bizim təkcə kitablarımızın arasında sıradan olan bir kitab olmasın. Biz o kitabı açaq, oxuyaq vaxtında və o kitabda yazılan Allah təalanın hökmlərini həyatımızda da tətbiq edək. Yəni, haramlardan çəkinək, halal, mübah olan işlərə isə böyük sevgi ilə, böyük eşqlə başımızı qoşaq. Beləliklə, hörmətli tamaşaçılar, İslam Dünyası proqramında bu həftəlik bu qədər. İnşallah, gələn həftə yenidən görüşmək ümidi ilə. Əssəlamu aleykum və rəhmətullah.